Ağ çayın təmizliyi, vanilin istiliyi, ağac notlarının dərinliyi ilə cazibəli və zərif qadın ətrindən danışacağam. Ətir 2018-ci ildə işıq üzü görüb. Ətrin müəllifi Benoit Berjadır. Ətir gül, ağac və müşk qrupuna aiddir. Ətir payız və qış aylarında istifadə üçün uyğundur. Ətirdə ən çox hiss olunan notlar osmantus, vanil, səndəl və ağ çaydır. Ətir romantikanı və gül, ağac və müşk akkordlu ətirləri sevənlər üçün uyğundur. Ətrin adı Devil's Intrigue-dir, yəni şeytanın intriqası. Ümumiyyətlə, şeytanın intriqası təkəbbür və Allaha itaatsizlikdən başlayıb. Gəlin biz də bu iki həlak edici xüsusiyyətdən özümüzü qoruyaq, şeytanın intriqasına uymayaq və Rəbbimizə səcdə edənlərdən olaq. Bir vaxtlar mələklərə Adəmə səcdə edin demişdik. İblisdən başqa onların hamısı dərhal səcdə etdilər. İblis isə palçıqdan yaratdığın birinə mi səcdə edəcəyəm, dedi.